Hogyan zárlatszik? Beam, nöktek gov, nöktek az. Jó, fedett szemét. Jó, és akkor mellem ezen kívül. Halló, szállam mellem. Bilmiss te olla, nincs edet szár. Szüze bilmiss ész. Hát jaksa mellem. Bicsi ebbis ez diaszta. Kölkide. Szájtana bakami. Jó, szájtana bakami. Instagramon bakam. Beam, gov, az. Jó, fedett szemét. Jó, és vajta. Vajta. Emem de zengi ide. Szállam emem. Jó, fél hevet zavlatsz mi? Ay yok, enerji istekmek, kasılı verememişim. Apağım yakşı diye narahat olma. Dur, cavla çıkmıyor, niye? Ay yok, 100%, 100%, cavla çıkmıyor. Ben neyci istedim? Ha, salam da evde, salam da yakşı. Ben niye çıkmam diye? Dur, o bizim ellimekten zengireyim. Alo, salam ellim. Bəli, bu cavablar ne vaxta çıkar? Bilmirsiniz? 1-2 saatte çıkar, belki çıkar. Yakşı, sağ olun, demelim. Bu görüntü. WhatsApp'a bakar, şöyle statusda. Ne oldu? Hamı gözlüyü deyil, hamı gözlüyü senin yoldaşım. Haydi, rayondan baba zəncəlib. Alo, baba, salam, salam baba. Ay, yox, hey, cavab çıxmayayım, ey baba. Deyəsə, bəlkə kəsmişəm. Ay, yox, nə kəsilmək, qalım yaxşıdır. Cavab çıxmayayım, ey, cavab çıxmayayım. Hə, cavab çıxan kimi deyərim görərsiniz də. Hə, yaxşı, sağ ol, sağ ol. Yox, narahat olma, narahat olma, qorxmuram, kəsilməmişəm, narahat olma. Hə, gözlüyürük də. Bunlar da hələsi deyəcək, kəsilməsən, niyə cavab edəmişsən? Bəbdə, baxaq, deyəm. Deyəm, nöqtə qov, nöqtə, az. Yox, hələ cavab çıxmayayım.